27 sentyabrdan davam edən 2-ci Qarabağ müharibəsi artıq başa çatmış kimi görünür. Bütün bu 44 gün ərzində müzəffər ordumuz yeni bir tarix yazdı. Döyüş meydanında qələbə qazanan əskərlərimizin uğurunun davamı diplomatik olaraq tam qələbəyə çevrildi mi? Bu sual nahaq yerə yaranmır. Tam 44 gündən sonra Rusiya, Azərbaycan və Ermənistanın birlikdə qəbul etdikləri siyasi bəyanat haqlı olaraq Azərbaycan cəmiyyətində narahatlıqlar doğurur. Gəlin əvvəlcə 9 noyabr axşam və 10 noyabra keçən gecə nələrin baş verdiyinə nəzər salaq. Vurdular. Rusiya helikopteri alçaq məsafədə uçaraq sərhəddimizə yaxınlaşır. Deyilənə görə edilən radio əlaqə cəhdlərinə cavab vermir və 18:30-da Azərbaycanın hava sahəsinə bir neçə dəqiqə qalmış vurulur. Rusiya helikopterinin vurulması təbii ki, anındaca prezidentə məruz olunur və saat 20:00-da rekord sayda azad edilən yaşayış məntəqələrinin adları açıqlanır. Saat 20:20-də Sputnik helikopterin vurulmasını açıqlayır. Ardınca 21:20-də Azərbaycan Xarici İşlər Nazirliyi Rusiyadan üzr istəyir və yarım saat sonra Rusiya təmkinli bir cavab verir. Gecə saat 01:45-də Paşinyanın razılaşma imzaladığı xəbərləri yayılır. Bundan 30 dəqiqə əvvəl, təxminən 01:15-dən etibarən media və jurnalistlər artıq kapitulyasiya söz söhbətlərini tirajlamağa başlamışdılar. Paşinyanın elanından 15 dəqiqə sonra bütün Bakını silkələyən partlayış səsi eşidilir və Xırdalana raket atılması xəbərləri yayılır. Raketlərlə bağlı xəbərlər yayılmağa başladığı andan bir neçə dəqiqə sonra Prezidentin xalqa müraciət edəcəyi elan olunur. Raketla bağlı məsələ qapadılır. Ardınca gecə saat 3-də televiziya vasitəsilə İlham Əliyev və Vladimir Putin birgə bəyanat imzalayırlar. Ardınca İlham Əliyev xalqa müraciət edir. Bütün bunlar o qədər sürətlə baş verir ki, sadə vətəndaş müstəqil təhlil və tərəfsiz şərh olmasa, nə baş verdiyinə dair kifayət qədər çətinliklər çəkərdi. Azərbaycan prezidenti, Rusiya prezidenti və Ermənistan baş naziri imzalamışlar. Çünki bu cür münaqişələr zamanı qəbul edilən sənədlər, verilən bəyanatlarda hər bir söz belə önəmli olur. Qeyd edilən bəyanatda isə xeyli qeyri-müəyyənlik və hüquqi bazanın istinad edilə bilməyəcəyi cümlələr var. Üç tərəfli qəbul edilən bu siyasi bəyanatda nələr deyilirdi? 10 noyabr 2020-ci il tarixdə Moskva saati ilə gecə saat 12-dən etibarən Dağlıq Qarabağ münaqişəsi zonasında atəşin və bütün hərbi əməliyyatların tam dayandırılması elan olunur. Bundan sonra tərəflər adlandırılacaq Azərbaycan Respublikası və Ermənistan Respublikası hazırda tutduqları mövqelərdə qalacaqlar. Bu bənd xeyli dərəcədə anlaşılandır. 10 noyabra kimi Azərbaycan ordusu azad etdiyi bütün ərazilərdə, eləcə də strateji əhəmiyyətə malik Şuşada öz mövqelərini qoruyur. 20 noyabr 2020-ci il tarixə dək Ağdam rayonu Azərbaycan Respublikasına qaytarılır. Bu bənd də həmçinin BMT-nin müvafiq qətnamələrinə əsaslanır. Ağdam rayonu qeyd edilən tarixə dək Azərbaycan tərəfinə qaytarılacaq. Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülhməramlı kontingent yerləşdirilir. Bəyanatın bu bəndi isə Prezident İlham Əliyevin münaqişə dövründə artıq təmas xətti yoxdur bəyanatlarına ziddiyyət təşkil edir. Status quo deyilən məsələ yoxdur, qutardı getdi. Status quo belə olmalıdır, elə olmalıdır. Mən dəyişdirdim status quo-nu. Dəyişdirdim. Bax orada, döyüş meydanında. Yoxdur status quo. Təmas xətti, yoxdur təmas xətti. Yarmışıq onu. Eləcə də Azərbaycan cəmiyyətində ilk gündən ən çox narahatlıq doğuran məsələdir. 93-cü ildə Prezident Əbülfəz Elçibəyin təkidi ilə Azərbaycanı tərk edən Rus qoşunları 27 ildən sonra sülhməramlı kimi Qarabağa qayıdışı narahatlıq doğurmaya bilməzdi. Dünya siyasətini izləyən
vətəndaşlarımız ən azı son illərdə Rusiyanın sülh məramlı göndərdiyi Abxaziya, Osetiya və digər ölkələrdə hansı aqressiya və işğal faktorlarına əl atdığı haqqında məlumatlıdırlar. İlk gündən bir çox siyasilər Rus sülh məramlılarının əvvəlcədən müəyyən edilmiş silah və texnikalarla bölgədə olacağını qeyd edərək cəmiyyətdə az da olsa təskinlik vermiş oldular. Lakin son iki gündə Rusiya bayrağı altında Qarabağda Laçın dəhlizində, Şuşa ətrafında Zenit raket kompleksləri, Qrad radiolokasiya sistemləri, PUA-lar və bir neçə digər ağır döyüş texnikalarının gətirildiyinin şahidi oluruq. Bu isə cəmiyyətdə həqiqətən mi Rusiyanın məramının sülh yaratmaq olduğuna dair şübhəli suallar doğurur. Rusiya Federasiyasının sülh məramlı kontingenti Erməni silahlı qüvvələrinin çıxarılması ilə paralel şəkildə yerləşdirilir. Rusiya Federasiyasının sülh məramlı kontingentinin qalma müddəti 5 ildir və müddətin bitməsinə 6 ay qalmış, hazırki müddəanın tətbiqinə xitam verilməsi niyyəti ilə bağlı tərəflərdən hər hansı biri çıxış etməzsə, müddət avtomatik olaraq növbəti 5 ilə uzadılır. 4-cü bənd Rusiyanın bölgədən bu qədər qısa müddətə getmək istəməməsi səbəbindən irəli gəlir. Hazırki durumda Ermənistan nə 5 il, nə də 10 il sonra Rusiyanın münaqişə zonasından getməsini istəməyəcək. Bəs Azərbaycan tərəfi? Prezidentin köməkçisi Məhərrəm Əliyev mətbuata açıqlamasında bəyanatın məhz bu bəndinə toxunaraq qeyd etmişdi ki, Rusiyaya məxsus sülh məramlı qüvvələr təmas xəttində fəaliyyət göstərəcəklər. O cümlədən, bu fəaliyyətin müddəti də 5 ildir. Yəni 5 ildən sonra münaqişə tərəflərindən biri sülh məramlıların xidmət apardıqları təmas xəttini tərk etməsini istəyərsə, həmin qərar dərhal icra olunacaq. Bu həmin sənədin tərkib hissəsində yer alan mühüm müddəadır, deyə Məhərrəm Əliyev bildirmişdi. Münaqişə tərəflərinin razılaşmaları əməl etməsinə, nəzarətin səmərəlliyinin artırılması məqsədi ilə Atəşkəs nəzarət üzrə sülh məramlı mərkəz yaradılır. Sülh məramlı mərkəzin yaradılması isə cəmiyyət tərəfindən ümidlə qarşılanmışdı. Çünki bəyanatın sabahısı və sonrakı günlərdə qardaş Türkiyə bu mərkəzdə bərabər hüquqlu şəkildə Türkiyə zabitlərinin də Atəşkəsə və anlaşmanın digər bəndlərinə nəzarət edəcəklərini demişdi. Bir neçə dəfə Erdoğan Putin, Çavuşoğlu Lavrov, Hulusi Akar Şoygu danışıqlarının ardınca Rusiyadan böyük bir nümayəndə heyəti bu məsələ ilə bağlı Türkiyədə 2 günlük görüş keçirdilər. Görüşün sonunda isə Türkiyə Milli Müdafiə Nazirliyi bu mərkəzdə təmsil ediləcəklərini açıqladı. Ardınca Nazirliyin sözcüsü bu bəyanatı elan etdi. Dünən Rusiyadan 20 nəfərlik nümayəndə heyəti Ankara'ya gəlib. Rusiyalı nümayəndə heyəti öncə Türkiyənin Xarici İşlər Nazirliyinin, sonra isə Milli Müdafiə Nazirliyinin səlahiyyətli nümayəndələri ilə görüşüb. Türkiyə və Rusiyanın yüksək hərbi vəzifələrindən ibarət nümayəndə heyəti arasında keçirilən görüşdə Dağlıq Qarabağda atəşkəsdən sonra görüləcək işlər və Suriyadakı xüsusilə İdlibdəki vəziyyət müzakirə mövzusu olub. Bugün davam etdirilən texniki danışıqlar zamanı atəşkəsdən sonra bölgədə görüləcək işlərin detalları müzakirə edilib. Ermənistan Respublikası 15 noyabr 2020-ci il tarixinə dək Azərbaycan Respublikasına Kərbəcəl rayonunu, 1 dekabr 2020-ci il tarixinə dək isə Laçın rayonunu qaytarır. Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edəcək və bununla belə Şuşa şəhərinə toxunmayacaq Laçın dəhlizi 5 kilometr enliyində Rusiya sülh məramlı kontingentinin nəzarəti altında qalır. Tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək və bununla da həmin marşrutun mühafizəsi üçün Rusiya sülh məramlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur. Azərbaycan Respublikası Laçın dəhlizi üzrə hər iki istiqamətdə vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hərəkətlərinə tam təhlükəsizlik zəmanəti verir. Münaqişə zamanı da Putinin elan etdiyi qırmızı xətlər məsələsi təxminən aydın idi.
Rusiya Dağlıq Qarabağlı Ermənistanın əlaqəsinin kəsilməyinə heç cür razılıq vermir. Bəyanatda qeyd edildiyi kimi, növbəti il ərzində yeni koridor inşa edib, öz sülhməramlılarını digər koridora köçürəcəklər. Ancaq günlərdir Ermənistan mətbuatı Laçının heç bir halda boşaldılmayacağı haqqında fikirlər səsləndirirlər. İkinci bir məqam isə, bu gün boşaldılmalı olan Kəlbəcər rayonu Rusiya tərəfinin xahişi ilə daha 10 gün uzadılaraq noyabrın 25-nə təxirə salınıb. Prezidentin köməkçisi Hikmət Hacıyev bugünkü brifingdə Kəlbəcərin relyefini və hava şəraitini nəzərə alaraq humanist bir addım olaraq buna razı olduqlarını elan edib. Daxili məcburi köçkünlər və qaçqınlar Dağlıq Qarabağın ərazisinə və ətraf rayonlara BMT-nin Qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında geri qayıdır. Bu bəndin icrası ilə bağlı işlər isə maksimum sürətlə davam etdirilir. Azərbaycan hökuməti məcburi köçkünlərin geri dönüşünün könüllülük prinsipi ilə aparılacağını, eyni zamanda azad edilmiş ərazilərə yerləşən vətəndaşlarımıza 3 il boyunca qaçqınlıq müavinətinin verilməsinə davam edəcəklərini bildiriblər. Hərbi əsirlər, girovlar və digər saxlanılan şəxslərin, habelə cəsədlərin mübadiləsi həyata keçirilir. Bu bəndin əsasında isə Azərbaycan tərəfində qalmış 100 erməni əsgərinin cəsədi 30 şəhidimizlə dəyişdirilir. Dəyişdirilmə prosesi hələ də davam etdirilir. Müxtəlif media orqanları isə bu bəndin əsasında İllər əvvəl girov götürülmüş Dilqən və Şahbazın da geri qaytarılacaqlarını yazırlar. Bölgədəki bütün iqtisadi və nəqliyyat əlaqələri bərpa edilir. Ermənistan Respublikası vətəndaşların nəqliyyat vasitələrinin və yüklərin hər iki istiqamətdə maniyyəsiz hərəkətini təşkil məqsədi ilə Azərbaycan Respublikasının qərb rayonları və Naxçıvan Muxtar Respublikası arasında nəqliyyat əlaqəsinin təhlükəsizliyinə zəmanət verir. Nəqliyyat əlaqəsi üzrə nəzarəti Rusiya Federal Təhlükəsizlik Xidmətinin, Sərhəd Xidmətinin orqanları həyata keçirir. Tərəflərin razılığı əsasında Naxçıvan Muxtar Respublikası ilə Azərbaycanın qərb rayonlarını birləşdirən yeni nəqliyyat kommunikasiyalarının inşası təmin ediləcəkdir. Azərbaycanın milli maraqlarına, gələcək planlarına ən çox xidmət edəcək məsələ məhz Naxçıvanla nəqliyyat əlaqələrinin tam və maniyyəsiz, heç bir keçidsiz birləşməyidir ki, bu da bəyanatda öz yerini tapıb. Ümumilikdə isə bəyanatın hüquqi hissəsini siyasilər və hüquqçular ayrılıqda şərh ediblər. Hüquqşünas Ənnağa Həcibəyli bəyanatda münasibət bildirərkən yazıb ki, bu bəyanat antikonstitusion aktdır. O, Azərbaycan Respublikasının Konstitusiyasının 94-22, 95-17 və 109-17-30-cu maddələrinin pozulmasıdır. Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli isə Rusiya ordusunun 27 il sonra Azərbaycana sülhməramlı adı altında qayıtmasının milli maraqlarımıza zidd olduğu açıqlamasını vermişdir. Burada mövqeyimiz açıq və bir mənalı olmalıdır. Rusiya qoşunlarının sülh məramlı adı altında olsa belə, Azərbaycana yenidən qayıdışı Azərbaycanın milli maraqlarına ziddir və biz qəti şəkildə bunun əleyhinəyik. Cəmiyyətin də mövqeyi demək olar ki, siyasətçilərin və hüquqçuların mövqeyi ilə eynilik təşkil edir. Kanal 13-ün özünün YouTube hesabında keçirdiyi sorğuda 5300 nəfər iştirak edib. Sorğuda iştirak edənlərin 57%-i sazişdən razı olduqlarını, ancaq Rus qoşunlarının Qarabağa gəlməsinin pis hal olduğunu qeyd ediblər. Hadisələrin necə inkişaf edəcəyi, Azərbaycanın bu problemin tam həllinə nail olub-olmayacağı, siyasi gedişlərdən də əlavə, Azərbaycan xalqının buna necə reaksiya göstərəcəyindən birbaşa asılıdır. Çünki Qarabağda döyüşəndə, şəhid verəndə Azərbaycan xalqının əsgər və zabitləridir.